Əlverişsiz hava şəraiti ilə əlaqədar olaraq Bakı-Şamaxı evləq yolunun 70-ci kilometrdən hərəkət dayandırılıb. Bunu Baş Dövlət Yol Polisi İdarəsinin İctimai Qurumlarla Əlaqə Şöbəsinin rəisi, polis balkovliy leytinanti Namidan Piriyev deyib. O qeyd edib ki, hazırda həmin ərazilərdə güclü qar yağışı çoxluğla müşahidə olunur. Yollar buz bağlayıb. Nəqliyyat vasitələrinin hərəkəti çətinləşib. Bu səbəbdən də xahiş edirik ki, həmin istiqamətlərə səfər etmək istəyənlər yola çıxmasınlar, deyə bildirilib. Hazırda Bakı-Qovğa Rusiya sərhədi yolunun 85-ci kilometrdən başlayaraq, həmçinin Gəndəbiyalama yolunda, Bakı-Şamaxı-Yıxlaq yolunun 48-ci kilometrdən başlayaraq, həmçinin Ağsu-Axtırmında qar yağır. Yolların hərəkət hissəsində qar və bəzi yerlərdə buzlaşma var. Bakı-Qazax-Gürcüstan sərhədi yolunun isə 400-cü kilometrdən başlayaraq qar yağır, hərəkət var. Bu barədə BİAZA Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsindən məlumat verilib odur ki, qeyd olunan istiqamətlərdə hər iki oxu aparıcı olan qış şinləri ilə təchiz olunmuş nəqliyyat vasitələrinin istifadə edilməsi, eyni zamanda qarlı hava şəraitində və buzlu yollarda avtomobili idarə etmək bacarığı olmayanların yola çıxmaması xahiş olunur deyə bildirilib.